Dövlət Turizm Agentliyi nümayəndəsi Kənan Qulzadənin sözlərinə görə, hazırda Şimali Qafqaz istiqamətində birgə pilot layihələrinin yaradılması ilə bağlı mümkün variantlar nəzərdən keçirilir. Ölkəmizin turizm sahəsində, o cümlədən turizm mübadiləsi məsələsində kifayət qədər böyük potensialı var. Rusiyalı tərəfdaşlarla fəal danışıqlar prosesində paket turist istifadəçiləri üçün sərhəd prosedurlarının sadələşdirilməsi ilə bağlı müzakirələr aparılır. Kənan Qulzadə bildirib ki, birgə layihənin reallaşdırılması yaxın aylarda başlaya bilər. Mayda və ya iyunun əvvəllərində biz birgə layihə ilə bağlı planlarımızı elan edəcəyik.